İqtisadə 1921-ci ilin 4 fevral tarixində Bakının Oxanlı kəndində Rəhim Ələsgərzadə və Yahudi əsilli rus uşaq həkimi olan Feyqa Məsyevna Koromanın ailəsində dünyaya gəlib. Lütfün atası Rəhim Ələsgərzadə İranın Ərdəbil şəhərində Ziyalı ailəsində dünyaya göz açıb. 1-ci Dünya Müharibəsi illərində Ərdəbildən Bakıya köçüb və burada ticarətlə məşğul olmaq qərarını gəlib. İranda dostları və qohumları vasitəsilə küllü miqdarda cibrit alaraq Onu Bakıya gətirib və cibri-i çatışmasını təmin etməklə özünə yaxşı düzəran düzəldib. Düzərfəaliyyəti ilə yanaşı Azərbaycan Universitetinin Şərqşünaslıq fakültəsində təhsil alıb və İranda çap olunan həftəlik qezetələrin Bakıda müxbiri kimi çalışıb. Bakıda gələcək həyat yoldaşı Fani ilə tanış olub və valideynlərinin razılığı ilə onunla ailə həyatı qurub. Uzadı bir çox xarici ölkə akademiyalarında üzv olub. O çoxlu sayda mötəbər cəmiyyətlərin və fondların mükafatlarına layiq görülmüş, medallarla təltif edilmişdir. Onlarla xarici dövlət və ictimai təşkilatların fəxri doktordur. Lütfüzadə dünyada əsərlərinə ən çox istinad edilən alimlərdən sayılır. Təxminən 1990-2000-ci illərdə onun əsərlərinə 36 mindən çox istinad edilmişdir. Bütün dünya elmində Lütfüzadənin 6 mühüm nəzəriyyəsi məlumdur. Hazırda onlar LNV istiqsalatda geniş şəkildə tətbiq olunur. Ona dünya şöhreti qazandıran onun dünya elmində inqilab hesab olunan qeyri-səlis məntiq nəzəriyyəsidir. Bu nəzəriyyə riyazatın əsası olan ikili çoxluq anlayışına yeni ifadə vermişdir. Qeyri-səlis çoxluq elmdə qeyri-səlis ölçünün daxil edilməsi təbiətdə və cəmiyyətdə gedən proseslərin qeyri-müəyyənliyini daha adekvat nəzərə almağa imkan yaradır.